Xəbər verildiyi kimi ölkə başçısı İlham Əliyev hökumətin müşavirəsində Xarici İşlər Naziri Elmar Məmmədyarovu sərt tənqid edib. Ölkə başçısı Xarici İşlər Nazirliyi rəhbərinin son gərgin günlərdə iş başında olmamasını, son zamanlar fəaliyyətində neqativ hallara yol verməsini sərt qınayıb. Bəs görəsən Elmar Məmmədyarov ölkə başçısının tənqidlərini qəbul edirmi? Pravda.az xəbər verir ki, bu suala aydınlıq gətirmək üçün nazirin özü ilə əlaqə saxlanılıb. Sualı eşidən nazirin dediklərini olduğu kimi təqdim edirik. Əşi, sən Allah bəsdir. Soruşmağa mövzu yoxdur. Bu nə sualdır axı? Həm də bu saatda adama sual verirlər. Sabah Leyla Abdullayevaya zəng et, cavablandırsın.